Türkiyənin son addımları, o cümlədən Azov komandirlərini Ukraynaya təhvil verməsi, Ukraynanın NATO üzvlüyünə dəstək olması Kremldə qəzəblə qarşılanıb. Rusiya Türkiyədən qisasını Qarabağdan çıxacaq deyənlər də var. Sizin bu məsələyə münasibətiniz? Sevinç xanım, əvvəlcə biz gərək onu xatırlayaq ki, Erdoğan öz siyasi qərarlarını kimin bəyənib bəyənməməyindən asılı olmayaraq, ani olaraq situasiyaya uyğun vermir. O öz qərarlarını ciddi şəkildə hesablayır. Yəni ilk baxışda onun hansısa reaksiyası emosional kimi görünə bilər. Amma onun bütün siyasi kariyerasına baxanda görürsən ki, hər bir qərarının arxasında çox ciddi hesablamalar var. Əgər hörmətli izləyicilərimiz xatırlayırlarsa, mən Türkiyənin Rusiya-Qərb arasında seçimi ilə bağlı bir neçə önəmli mərhələni elə sizin efirinizdən izləyicilərlə paylaşmışam. Əvvəlcə yada salmaq istəyirəm ki, ümumiyyətlə Türkiyə bir NATO üzvü olaraq heç zaman Qərb dünyasına məxsusluğunu bir mənalı şəkildə sual altına qoymayıb. Əlbəttə ki, o öz maraqları üçün və yaxud da öz maraqlarını başa düşdüyü şəkildə reallaşdırmaq üçün zaman-zaman Qərb müttəfiqləri ilə də üz-üzə gəlib, Rusiya ilə də toqquşub, yaxud əksinə Qərb müttəfiqləri ilə yaxınlaşıb, o cümlədən Rusiya ilə də yaxınlaşıb, belə manevrlər olub. Amma Qərbdən Türkiyə heç vaxt qopmayıb. Yəni bu münaqişə dövründə xüsusən söhbət gedir Rusiyanın Ukraynaya hücumunun lap ilk günlərindən. Məsələn, bir gün olmayıb ki, Türkiyə Ukraynanın ərazi bütövlüyünü, o cümlədən Kırım barışıq yer gəlmişkən. Hətta bəzi qərb ölkələrində Kırımla bağlı tərəddüd olanda Türkiyədə heç vaxt bu tərəddüd olmuyor. O cümlədən Ukraynaya ilk günlərdə silah verməklə bağlı bəzi qərb ölkələrində tərəddüd olanda Türkiyə ilk olaraq təsəvvür edin, məsələn, Amerika Javelinləri verdiyi vaxtlarda Türkiyə bayraqdarlar verirdi və hamının yadındadır. Bayraqdarlar üçün Ukraynalılar ən gözəl bir mahnı bəstələmişdilər. Yəni Türkiyə o zamanda Qərb blokundaydı. Amma öz məqsədləri üçün müəyyən manevrlər elədi və açığı bu ötən il yarımın ərzində Rusiyadan da çox şey qazandı. Çox şey qazandı. Maddi baxımdan çox şey qazandı. Ucuz qaz almaq, indi Türkiyəni qaz hubuna, yəni böyük bir qaz rezervuarına çevirməklə bağlı layihələr var. Hal-hazırda son məlumatlara görə məsələn Türkiyə artıq Çindən sonra Rusiyaya ən çox Maltadan ikinci ölkə mövqeyinə gəlib çatıb. Hətta Belarusu da keçib. Yəni əvvəl Belarus idi bu, indi Belarusu da keçib. Demək ki, Çindən sonra Rusiyaya ən çox mal satan ölkəyə çevrilib. Türkiyə Rusiyadan 10 milyardlarla dollar ən müxtəlif adla investisiyalar cəlb edib öz ölkəsinə. Borclarını müddətli şəkildə uzadıb ödəməyib. Turizmdən bağlı milyardlar qazanıb, yəni çox şeylər qazanıb bu manevrlərin sayəsində. Amma son bir neçə ayın ərzində Türkiyənin qərb seçimi qətiləşdi. Mən bunu təqribən 3 mərhələyə bölürəm. Birinci mərhələ, həllici mərhələ Türkiyədəki o məlum və dəhşətli zəlzələ oldu. Bilirsiniz, necə deyirlər ki, o məişətdə demirlər, insanlar, dostlar dar gündə bəlli olur. Türkiyənin həmin o dar günündə 50 mindən artıq insan ölmüşdü. Vurulan zərər 10 milyardlarla hesablanırdı. Minlərlə bina, 10 minlərlə bina sökülmüşdü, sökülməli idi. Belə bir məqamda Türkiyə nə gördü? Türkiyə gördü ki, ABŞ və Avropa Birliyi başda olmaqla qərb müttəfiqləri bir mənalı şəkildə onun yanındadır və həddindən artıq çox böyük kömək elədilər. Bir də körfəz ölkələr əlbəttə. Türk Cumhuriyyətləri də kömək edirlər, amma Türk Cumhuriyyətlərinin nə imkanı var ki? Deməli, ən çox kömək edirlər Avropa Birliyi, ABŞ, onların nəzarətində olan Dünya Bankı, beynəlxalq qurumlar, sonra körfəz ölkələri və bütün onların müqabilində Rusiyanın elədiyi oldu qəpi quruş. İndi mən onu demək istəmirəm ki, Rusiyanın imkanı yoxdur eləmədi, yoxsa vacib bilmədi eləmədi. Amma nəticə etibarilə imkanı yoxdursa da önəmi azaldı Türkiyə üçün. Var idisə eləmədisə yenə də önəmi azaldı. Deməli, həm həmin o xilas edicilər baxımından, həm inşaat işlərinə kömək baxımından, həm maddi baxımından. Deməli, Türkiyənin qərb müttəfiqlərinin
Rusiyanın etdiklərindən üstünlüyü onlarla yox, yüzlərlə dəfələrlə ölçüldü. Və bu elə bil ki, Türkiyəyə bir daha anlattı ki, onun yeri məhz qərb dünyasıdır, demokratik ölkələrdir. Hətta o zamana qədər münasibətlərinin çox gərgin olduğu Yunanistan və İsrail də ona çox ciddi dəstək verdilər və Türkiyə başa düşdü ki, onun yeri elə buradır və Rusiya o tərəfdaş, o müttəfiq deyil ki, ona arxalanıb bu qədər böyük bir dünyanı əlinin dalınla itələyəsən geriyə. Bu həlledici oldu və o zaman elə Türkiyə rəsmiləri bir mənalı şəkildə qərbə Türkiyənin mənsubluğu ilə bağlı çox ciddi açıqlamalar verdilər. İkinci mühüm mərhələ oldu. Seçkilərdən sonra Erdoğan gördü ki, Türkiyənin maddi durumu doğrudan da pisləşib. Lirənin üzərində çox böyük baskı var. Lirəni saxlamaq, sabitləşdirmək, Türkiyənin iqtisadiyyatını xilas etmək üçün Türkiyə qərb dünyasına açılmalıdır. Elə sizin efirinizdə biz Şimşəyin demək, maliyyə xəzinədarlıq bakanı təyin olunması ilə bağlı müzakirələr apardıq və o zaman dedik ki, bu elə bir şəxs iqtisadiyyatın başına gətirilib ki, onu qərb dünyasında tanıyırlar və sevirlər. Həm də bu Şimşək tək başına bu işlər görə bilməz. Əgər Türkiyənin iqtisadiyyatının xilası qərb sərmayəsinin, kapitalının Türkiyə gəlməsinə bağlıdırsa, bu təkcə Şimşəyin şəxsi əlaqələri ilə həll oluna bilməz. Deməli, Türkiyənin özündə də elə islahatlar keçirilməlidir ki, o qərb kapitalı sərmayəsi Türkiyəyə gəlsin. İkinci addım bax bu idi. Deməli, Türkiyə özü üçün qərar verdi ki, o qərbə yenidən açılmalıdır. Çünki ona lazım olan o 10 milyardlar, 100 milyardlar yalnız qərbdə var. Və nəhayət üçüncü mərhələ. Üçüncü mərhələ Rusiyanın bir tərəfdən çöküşü ilə bağlıdır, o bir tərəfdən də ABŞ-ın öz müttəfiqlik öhdəliklərinə uyğun olaraq F-16-ları Türkiyəyə vermək öhdəliyi ilə bağlıdır. Deməli, kim nə deyir desin? Mənim şəxsi fikrim belədir ki, Erdoğan bu son razılaşmalarda, xüsusilə İsveçin NATO üzvlüyü ilə bağlı apardığı bazarlıqlarda ölkəsi üçün çox şey qazandı. Demək, İsveç üzərinə çox ciddi öhdəliklər götürdü. Hətta Konstitusiyaya düzəlişlərə qədər çox ciddi öhdəliklər götürdü üzərinə. Türkiyənin Avropa Birliyi üzvlüyü iddiası, hansı ki unudulmuşdu, gündəmdə deyildi, yenidən dirildi. Avropa Birliyi rəhbərliyi səviyyəsində və İsveç rəhbərliyi səviyyəsində Türkiyənin bu iddiasına dəstək verildi və Türkiyənin 2018-ci ildə tarixə fikir verin, Türkiyə bu F-16-ları almaq üçün Amerikaya müraciət edib 2018-ci ildə. 2018-ci ildən bəri müzakirə gedir o F-16-ların alınması ilə bağlı. 40 ədəd yeni F-16-nın alınması, 80 ədəd Türkiyənin mövcud olan F-16-larının ən müasir səviyyədə modernizasiyasından gedir söhbət. 20 milyard dollarlıq bir əməliyyatdır və Türkiyənin hərbi hava qüvvələrini 2 qat gücləndirəcək bir əməliyyatdır. Deməli, ABŞ indi ona isti yanaşdığını açıq elan elədi. Sullivan'ın dili ilə vəd olundu ki, F-16-ların Türkiyəyə verilməsində problem olmayacaq. Türkiyə buna da nail oldu və ona görə də həm İsveçin üzvlüyünə razılaşdı, həm NATO-nun Rusiyadan olacaq hücum qarşısındakı əməliyyat planını təsdiqlədi, həm də çox ciddi Ukraynaya jestlər elədi. Ukraynaya indi edilən ən böyük jestlərdən birini siz vurguladınız. Azov döyüşçülərinin, komandirlərinin Zelenskiyə verilib Ukraynaya göndərilməsi. Çox böyük bir jest idi. Amma əslində feilən Ukrayna üçün ondan daha önəmli Türkiyənin Ukraynaya verdiyi silahlardır. Türkiyənin indi Ukrayna üçün tədarüş elədiyi, mən iki silahın üzərində dayanmaq istəyirəm. Başqa çox sayılı silahlar da verir. Bayraktarlar bu gün də verilir Ukraynaya, kirpi maşınları verilir, kobralar verilir. Bunlar zirehli maşınlardır, deməli, Ukraynaya verilir. Onlar da özlərini yaxşı göstərilər yeri gəlmiş. Amma iki dənə silah növü verir ki, Türkiyə bu, necə deyərlər, oyun dəyişən silah növləridir. Biri bundan ibarətdir ki, Türkiyə özünün yerli istehsalı olan Amerikan HIMARS-larının analoqunu verir. Yəni, yaylım atəşi sistemləridir. 5-10 kilometr bəlkə HIMARS-dan az vurur, 70 kilometr məsafəni vurur. Amma HIMARS-ın deməli, adi mərmilərinin yayınma, hədəfdən yayınma
məsafəsi 5 metrə qədərdir, amma Türkiyənin bu yeni istehsalları, çünki bu yeni istehsaldır, HIMARS təzə silah deyil, amma Türkiyənin yeni istehsalları, HIMARS'a bənzər yayılım ateşi sistemlərinin, mərmilərinin hədəfdən yayılma məsafəsi 2 metrdən artıq deyil, 70 km məsafədə, təsəvvür edin. Bu qədər güclü bir silahdır, oyun dəyişən bir silahdır, onu Türkiyə, Ukraynaya verir və fırtına toplar. Fırtına öz yeriyən artilleriya qurğuları, hansı ki Türkiyənin deməli, ordusunda 320 ədəd bu var. İndi Türkiyə başlayıb artıq fırtına 2 daha müasir versiyasında onu istisal etməyə və yer gəlmişkən bunların hamısını bizə verir. Qarabağ savaşında biz bunlardan istifadə eləmişik. Bu da bizim üçün bir öyüncü yeridir ki, Azərbaycanın belə müasir silahları var qardaş Türkiyənin sayəsində. Deməli, onları da Ukraynaya verir. Yəni, Türkiyə Ukraynaya silah verən ölkələrin ən öndə gedən 4-5-indən biridir. Yəni, təbii ki, indi Türkiyənin verdiyi silahlar, yəqin ki, ABŞ, Almanya və Böyük Britaniyadan əminəm ki, azdır. Amma ola bilsin ki, yerdə qalanlardan çox ola bilər. Bəlkə Fransa ilə, dəqiq bilmirəm indi, onu sayıb hesablamaq lazımdır ki, 4-cü hansı ölkədir. Yəni, 4-cü, 5-ci ölkədir ki, Ukraynanı silahlandırır. Bu, çox böyük bir jestdir. Üstəlik də axı, Türkiyə bütün bunun hamısını eləyir Rusiyadan qırılmadan. Bəs Türkiyənin və BMT-nin vasitəçiliyi ilə Rusiya ilə əldə olunmuş həmin o razılaşmaların sayəsində həmin o Azov döyüşçüləri xilas oldu. Onların Türkiyədə savaşın axırına qədər qalması öhdəliyini götürmüşdü Türkiyə, amma tələsi biraz da tez verdi. Və yeri gəlmişəm, mən hesab edirəm ki, burada ayrıca bir məqsəd də var, o barədə mən sualın sonunda danışaram. Demək, nəyə görə Türkiyə belə bir mənalı şəkildə mövqə qoydu ortalığa? Həm Ukrayna ilə ən sıx hərbi müttəfiq kimi davrandı, həm NATO-nun ən qabaqcıl gedən bir belə deyək, ittifaqın liderlərindən biri kimi davrandı, Rusiyaya qarşı çox açıq bir mövqə qoydu ortalığa. Bunun üçüncü böyük səbəbi Rusiyanın son savaşda məğlubiyyətə doğru getməsinə Türkiyənin əminliyi oldu. Yəni, bu, rasional, hesablanmış bir qərardır. Türkiyə görür ki, artıq Rusiya müdafiə olunan tərəfə çevrilir. Baxın, cəmi indi real olaraq Ukraynanın əhalisi, deməli, Rus millətinə məxsus olanları çıxandan sonra 32-33 milyon əhali qalır Ukraynada. İndi o, nə başqa məsələ ki, onun 10 milyondan artıqı köçməndir, köçüb artıq. Məcburi köçkündürlər. Amma bütövüşdə Ukraynanın əhalisidir hər halda. 32-33 milyonluq bir ölkə az qala 5 dəfə, 4 dəfədən artıq Rusiyadan balaca olan, əhalisi az olan bir ölkə hücumdadır. Və indi Rusiya nə ilə öyünür? Deyir ki, onlar yavaş irəliyirlər. Çox az yer azad eləyə biliblər bizdən. Görün, həmin o dünyaya meydan oxuyan Rusiya müdafiə olunur və müdafiə olunması ilə öyünür. Son bir ildə bircə uğurları Bahmutu işğal eləmək idi, onu da artıq Ukrayna ordusu heç şübhə eləmirəm ki, yaxın vaxtda yenidən azad edəcək. Bunu Türkiyə görür, Türkiyə kəşfiyyatı hamısını bunu izləyir, Türkiyə analiz edir, görür ki, Rusiyanın iqtisadiyyatı necə batır? Müharibə başlayandan sonra Rusiya rublu 40-50% dəyər itirib. Bu, bilirsiniz nə deməkdir? Müharibənin xərcinin xalqa yüklənməsi deməkdir. Dövlətin öz resursları bitir. İndi xalqın son qəpiklərini də əlindən almaqla məşğuldurlar. Rusiyanın hərbi qüvvələri tükənir, zirehli texnikası tükənir, insan ehtiyatları tükənir, texnoloji baxımdan geridə qalır. Və Rusiyanın indi Türkiyəyə böyük bir pislik eləmək imkanları qalmır. Ona görə Erdoğan çox rahatdır. Hətta mediada belə bir variantla müzakirə olunur ki, ciddi mediyada bu müzakirə olunur ki, bu taxıl razılaşmasına Rusiya hə deməsə, mümkündür ki, hətta Türkiyə Ukraynanın həmin o taxıl daşıyan gəmilərini öz Qara Dəniz donanmasının himayəsinə götürsün. Yəni, onların təhlükəsizliyini özü təmin eləsin. Nəyə görə bunu edə bilir Türkiyə? Çünki görür ki, artıq Türkiyənin Qara Dəniz donanması Rusiyanın Qara Dəniz donanmasından qat-qat güclüdür. O cümlədən. İndi Türkiyə başqa silah növlərində də üstündür və Türkiyə artıq görür ki, onun Rusiyadan çəkinməsi üçün heç bir əsas qalmayıb demək olar ki. Baxın, mən bir də rəqəmə istinad eləyəcəm, hörmətli izləyicilər, o qüvvələr nisbətini bilməkdən ötürü. Demək, Rusiya həddindən artıq qorxur ki, Ukraynaya F-16 təyyarələri verilə bilər.
F-16 təyyarələrinin verilməsini hətta indi son məlumata görə Lavrov nüvəs müharibəsinə hazırlıq kimi qiymətləndirəcəklərini bildirib. Yəni o qədər qorxurlar və onu önləmək üçün nüvə şantajına gedirlər. Çünki başqa çarələri qalmıyor F-16'ların verilməsini. Nə qədər F-16 verilməsindən söhbət gedir Ukraynaya? İlkin mərhələdə NATO sistemi ilə 2 eskadrilya. Onlarda eskadrilya 24 təyyarədir. Yəni 48 F-16'nın verilməsindən söhbət gedir. Yəqin ki, sonra artala bilər. Necə ki, məsələn, o tank koalisiyasında müəyyən ilkin rəqəm vardı, amma indi artmağa davam edir. 48 F-16'nın Rusiya silahlı qüvvələrini darmadağın eləyəcəyindən Rusiya elə qorxur ki, nüvə müharibəsi ilə şantaj edir. Amma bugün Türkiyənin tək özünün 245 F-16'sı var. 245 F-16'sı bugün var Türkiyənin. Üstəlik 200'ə yaxın, 195 Müdafiə Nazirliyinin inventarında demək pilotsuz uçan aparatlar, bayraqdarlar, ankalar, akıncılar var. Yəni onlar da təyyarədən çox geri qalmır. Və yer gəlmişən Avropada insansız hava aracılarına, pualara görə Türkiyə hava qüvvələri ən birincidir. 200'ə yaxın da belə qüvvələr var, amma 245 F-16 var ortalıqda. Və indi yeni müqavilə ilə Türkiyə əlavə 40 ən müasir F-16 alacaq və bugün inventarında olan F-16'ların 80'ini ən müasir son modernizasiyaya təmin edəcək. Və beləliklə, Türkiyənin olacaq 285 F-16'sı, həmin o 285 F-16'nın 200'ü ən modern F-16'lar olacaq. Baxın, qüvvələr nisbətinə. Ona görə də Türkiyənin hərbi baxımdan da bir narahatçılığı yoxdur. NATO ən yaxşı vəziyyətindədir, ən bütöv vəziyyətindədir. Rusiyanın NATO'ya qarşı qoyacağı heç bir imkan yoxdur. Ona görə də çox rasional qaydada indi Türkiyə qərb dünyasında NATO'da yerini daha da möhkəmləndirir. Bir mənalı şəkildə NATO'nun lider dövlətlərindən biri kimi çıxış eləyir və burada mən iki məsələni vurğulayıb bu sualı bitirmək istəyirəm cavabını. Bir, bizim hörmətli izləyicilərimiz şahiddirlər ki, elə məqamlar olurdu ki, Türkiyə Prezidenti Erdoğan'ın manevrləri çox sərt olurdu. Xeyli adam, hətta Azərbaycanda xeyli adam başlamışdı danışmağa, düşünməyə ki, Erdoğan Putin'lə birlikdədir. Hətta bəzi adamlar çox təəssüf ki, aşağılayırdılar ki, Putin'in demək, xidmətindədir və s. belə epitetlər də işlədilirdi Azərbaycanda. Biz o məqamlarda da deyirdik ki, Türkiyə öz müstəqil siyasətini aparır və o qərb blokundan qopmayacaq. Biz haqlı çıxdıq bu məsələdə. İkincisi, biz hər zaman o mövqeyi müdafiə eləmişik ki, Türkiyə bizim üçün əvəz edilməz müttəfiqdir və onun qərb dünyasında, NATO'da, indi məlum olur ki, həm də Avropa Birliyi çevrəsində mövqeylərinin güclənməsi bizim xarici siyasət seçimimizə də pozitiv təsir göstərəcək. Yəni, əgər bugün Türkiyə NATO'nun lider dövlətlərindən biridirsə, təbii ki, bizim də yolumuz Avroatlantik məkana inteqrasiya doğru daha da sürətlənəcək. Yəni, bunu artıq sadə Azərbaycanlı da, elə İlham Əliyev də başa düşüb fərqində olmalıdır ki, Azərbaycan üçün artıq Avroatlantik seçim olmazsa olmaz olmalıdır. Bizim nə işimiz var dünyanın avtoritar rejimlərinin klubunda? Bizim nə işimiz var öz xalqlarına zülm eləyən qəddar diktatorların klubunda? Biz onlardan nə əldə edəcəyik? Ona görə mən bunu birinci vurgulamaq istəyirəm. İkincisi, mən istisna eləmirəm ki, bu Azov döyüşçülərinin, komandirlərin Ukraynaya verilməsində burada bir şəxsi bir motiv də istisna eləmirəm. Bu şəxsən mənim özümün mülahizəmdir. İddia eləmirəm ki, doğrudur. Şəxsi mülahizəmi bildirmək istəyirəm. Çünki həmin Azov komandirlərini Türkiyənin Ukraynaya verməsi üçün heç bir obyektiv zərurət yox idi. Heç Ukraynada elə bir iddiada deyildi ki, mütləq onlar bizə verilməlidir. Türkiyənin beynəlxalq öhdəliyi də vardı, biz hamımız bunu bilirik. Bütün dünya bilir ki, doğrudan da Türkiyə rəhbərliyi öhdəlik götürmüşdü ki, onlar azad edilsinlər, savaş qutarına qədər Türkiyədə qalacaqlar, qonaq kimi baxırdılar, onlara çox yaxşı baxırdılar, amma öhdəlikləri vardı ki, savaş qutarına qədər onu Ukraynaya həmin adamları verməyəcəklər. Amma nəyə görə Erdoğan bir mükafat olaraq, bir belə hədiyyə olaraq bu jesti də elədi Zelenskiyə və Ukraynaya? Mən hesab edirəm ki, əlbəttə ki, Türkiyə siyasəti rasional
hesablamalarla yöneltilir. Ama ben onu da bilirim, kenardan müşahid edirəm, görürəm ki, Türkiye Prezidenti şəxsinə edilən saygısızlıkları da bağışlamır, anladılmasını, ona verilən vədlərin tutulmamasını da bağışlamır. Biz hamımız bilirik ki, Prezident Erdoğan çok ümidliydi ki, seçki kampaniyasının son mərhələsində Rusya ona imkan yaradacak ki, Suriyada müəyyən əməliyyatlar həyata keçirdiyib, Türkiye'nin cəlbundaki o təhlükəsizlik zolağında təmizləmə işləri aparsın və Suriyalı köçmənlərin əhəmiyyətli bir hissəsini o əraziyə köçürə bilsin. Bunu etiraf eləmək lazımdır ki, Erdoğan'ın seçkisi üçün çox tali yüklü bir məsələ idi. Əgər seçkiyə bir neçə ay qalmış, Erdoğan'ın planlaşdırdığı kimi, Rusiya bu imkanı versəydi, tanısaydı və Münbiç və ətrafındakı əraziləri Türkiyə deməli, boşaldı, Suriya Kürdlərini, Ərəblərini, Türkmənlərini, Suriya əhalisini oraya köçürsəydi, 1 milyon, milyon yarım adamı Suriyaya köçürsəydi, xeyli yüngüllüyərdi Türkiyə hükumətinin vəziyyəti. Amma bu niyə olmadı? Erdoğan çox arxain idi ki, olacaq. Amma Putin sona qədər buna imkan vermədi, dirəndi. Və deməli, bu plan işləmədi. Mənə elə gəlir ki, indi Türkiyə Prezidenti həm də həmin o Suriyada ona verilmiş sözün tutulmamağının əvəzini çıxmış oldu. Bu mənim şəxsi mülahizəmdir, heç yerdən heç bir məlumatım yoxdur. Amma mən bilirəm ki, Türkiyəyə belə bir söz verilmişdi. O söz tutulmadı Rusiya tərəfindən. O sözün tutulmamağı Erdoğan'ın siyasi kariyerasını riske attı. Siz gördünüz, hamı gördü ki, Erdoğan çox çətinliklə seçildi. Ən ağır seçkidən keçdi. Və əgər Rusiya həqiqətən o verdiği sözü tutsaydı, onun için daha rahat olardı. Və indi də hesab edirəm ki, Azov komandirlərinin Ukraynaya verilməsi şəxsən təkcə Rusiya ilə distansiya, məsafə yaratmaq yox, şəxsən də Putinin xarizmasına vurulmuş bir zərbədir. Yəni bu istərsəmiz belə qəbul olunur. Və indi işin maraqlı tərəfi ondadır ki, siz deyirsiniz ki, bəzi Rusiya məmurları orada asıb kəsir Türkiyəni. Kim eləyir bunu? Dövlət Dumasının komissiyasıdır. Rusiyanın Dövlət Duması da bizim Milli Məclis kimi bir dişsiz qurumdur. Onun komissiya sədrini kimdir ki dinləyə? Fakt budur ki, Prezidentin Mətbuat Xidməti rəhbəri Türkiyə ilə münasibətlərin əvvəlki kimi davam eləyəcəyini dedi. Nə edib o münasibətləri kəsəcəklər ki? Nə qazana bilərlər ki? Rusiyanın Türkiyəyə qarşı sərt mövqeyinə heç nə. Rusiya öz-özünə elə bir hava salıb ki, indi onun əslində Türkiyəyə eləyə biləcəyi bir şey qalmayıb. Və nəhayət ən sonda belə bir məqam vardı sizin sualınızda ki, bəs Qarabağda bunun əvəzini çıxa bilər? Xeyr, o imkanı da yoxdur. Çünki Qarabağda uzaqbaşı Rusiya ona nail ola bilər ki, həm Azərbaycanda, həm Ermənistanda olan 5-ci kolonun vasitəsilə münaqişəni bir daha istiləşdirib, qızışdırıb, biraz sülhün qəbul edilməsini uzaqlaşdıra bilər. Amma bundan artığını eləyə bilməz və əgər müharibənin yeni bir raundu olsa, İstər istəməz Azərbaycan ordusu güclü olduğuna görə Azərbaycanın mövqeyi biraz da güclənəcək. Bəli, ola bilsin ki, sülhün gəlməsi biraz uzanacaq, amma Azərbaycan ordusu məğlub olası deyil ki, həmin o bir rovuz separatçının qarşısında. Təbii ki, biz daha artıq ərazilərimizi təmizləyə bilərik. Budur mu Türkiyənin cəzalandırılması? Ona görə hesab edirəm ki, Rusiyanın heç bir mexanizmi qalmayıb faktiki Türkiyəyə pislik eləməkdən ötürü. Ona görə də əgər Türkiyə ilə münasibətlərinə xələl gətirsə, daha çox şey itirəcək. Erdoğan da bunu bildiyi üçün çox sərbəst hərəkət edir, Türkiyənin maraqlarından çıxış edir və Rusiyanın da çox yaxşıdır ki, bugün Türkiyəyə hər hansı pislik eləmək potensialı qalmayıb.